sponsor Premium Bank. Hususi sponsorlar Bison, Montana Restoranı, Green Home Construction, Şeref Konsept, Apşeron Ticaret Merkezi. Şovunun gaydaları, fanatlar, gayri fanatlar ve elece de adi insanlar tanınmış konağımıza öz sorularını vermek için mekanımıza toplaşıblar. Eğer konağ cevablarında samimi olmasa, herkesin masasının hesabını ödemeli olacak. Yox, eğer bütün suallarına samimi cevap verirse, onda bütün yiyip içmek aparıcıların hesabına olacak. Nuş olsun. Əziz tamaşaçılarımız. Deyin görək, necəsiz? Babuca artıq suada ancaq. Yox, çünki bizim tamaşaçılarımız necə ola bilər? Həmişə keyfləri kökdür. Yaxşıdırlar, yaxşıdırlar. Bakın özü xoşbəxtdir qardaşımız. Yeməklərə görə yoxsa bizə görə? Həm yemək, həm yemək. Özü də bu dəqiqə fikirləşir ki, bunlar biraz az danışsaydı, veriş başlayardı, yiyərdik. Yiyərdik, hə. Bugünkü qonağımızın təqdimata heç bir ehtiyacı yoxdur. Bəli, mən titullarını saysam, özünüz biləcəksiniz. Azərbaycan Respublikasının xalq artisti, Şöhrət Ordeni laureatı, Azərbaycan Respublikası Prezidentinin fəxri təqaüdçüsü, İncəsənət və Mədəniyyət Universitetinin professoru, Azərbaycan Dövlət Musiqi Teatrının aparıcı aktrisası, gözəl sənətkar Afaq Bəşir qızı. Kimdi bu? Azardı da. Azər kimdir? Bizim aparıcımız, aksorumuz da. Nə aparıcıdır? Bu killerdir. Killerdir. Necə səfəqram? Ki, yaxşı oğlandı. Ha, niyə yaxşıdır? Görmüşsən, bandit oxşuyur. Yox, yox, çox yaxşı oğlandı. Mən qorxuram bununla. Ha, mən burada ölmədən qorxuram. Valla qorxuram. Yox, yox, yaxşı uşaqdır. Deyin, ona çəkilsin o tərəfə. Azər, biraz o tərəfə çəkil də, xahiş et. Bir dənə kömək eləyək. Mən indi bura durmaşım. Əbəd, nə yaxın gəlməsin, qorxuram. Ya Allah, ya bizimkiler, bu gedir da. Bu işi geçirdim ben size. Bugün de öyleydi. Bu ne yanında oturacağım? Valla abizim azerdi de. Az tariflere gideceğim buna. Bilmiyorum. Diyelim killer, ben tanıyorum bunu da. Bu adam öldüren de pulunu verirken kim istiyse öldürsün. Doğrudan. Allah. Oturun ben. Otursun da yazıksın, sonra şeyle. Otursun da işim var onda. Biraz benden uzak otursun. Afaq Hanım, hoş gelmişsiniz. Yaxşı qoy, mən deyim. Afaq xanım, xoş gəlmişsiniz. Çox sağ olun, sağ olun, çox sağ olun. Azad, buyur. Nə sözün varsa buyur. Dostlarımıza demək istəyirdim ki, neçə vaxtı gözlədiyiniz, ürəyinizdə sualınız olduğu bir insan artıq ki, buradadır bu sənətkara. Xahiş edirəm, layiq olduğu bir alqışlarla qarşılayan sənətkara. Afaq xanım. Onun xəbəri yoxdur ki, bu oxuduqlarını mən toxumuşam. Görürsən, necə danışır. Axır gedir, əlimə keçdi filan. Sənin boşun üçün. Bir dənə nə olar verir, şey görür, yola verir. Yaşı yola verirəm, deyil mi? Mənə bir. Az, yalanlar da. Bak, buyur, buyur, az, buyur. Hər birinizin, dostlar, masanızda belə bir işarələr var. Qırmızı ulduz və göy mikrofon. Əgər doğrudan da bütün suallara səmimi cavab veribsə sizin fikrinizcə, siz göy mikrofon işarəsini göstərirsiniz. Bu deməkdir ki, bugünkü ziyafətin hesabını biz ödəyirik. Yox, əgər birdən işdir, qırmızı mikrofon göstərsəz, o deməkdir ki, hesabı biz yox, Afaq xanım ödəyir. Sən öləsən. Və belə bir qaydamız var ki, Afaq xanım, istədiyiniz sualdan imtina eləyə bilərsiniz. Amma yerindəcə həmin masanın hesabını ödəməli olacaqsınız. Əlqət attım. Çox sağ olun. Mənə görə deyirsən, gir mənə da şot verginə. Mən şot verinə. İndi deyir də, uşaqdır, bilmirəm, verişin qaydalarını deyir də. Mən düz danışmıram nəsə, yoxsa? Yox, yox, yaxşı da şey. O hesab azı da mənə kömək eləyir, ona görə ki, bunu bir dənə yola verir. Sən hesabı kömək eləyir deyə, mən durub hesab verməliyə. Çox xahiş edirəm də, verişi yola verir, yaxşı olsun. Afaq xanım, indiyə
dinleyen kimi, en çok verdiğiniz hesap ne kadar olur? Benim neslimde hesap veren olmuyor. Ha, elə dostlar. Mən həmişə qonaq çağırıblar. Mən də o nəsildən amma. Sonra mən həyat yoldaşım var. Rədd elə bunu da. Aydın dostlar, bir balaca ehtiyatlı sifarişlər eləyin. Çünki Afa xanımın deyək kimi hesab verməyib. Bu bilər hesabı siz özünüz verəsiniz verişin sonunda. Ona görə bir balaca diqqətli olun. Xoş gəlmişsiniz. Adınız nədir? Salamlayıram. Adım Ceyhunədir. Sizi burada görməkdən çox məmnunam. Çox sağ olun. Çünki uşaqlıqdan həqiqətən sizin kinolarınızla və tamaşalarınıza bala başa bəla ən çox sevdiyim tamaşanızdır. Yəni oradakı rolünüz və elə kino və teatr sahəsində sənətkarlar var ki, şöhrətləri bir 10 illiklərdən digər 10 illiklərə, bir tarixi dövrdən digər tarixi dövrlərə keçir və yaddaşlarda əbədi qalır. Siz mənim üçün sırf belə bir karife sənətkarsınız və həmişə də belə qalacaqsınız. Çox sağ olun, mənim başım. Təşəkkür edirəm. Çox minnətdarım. Və istəyirəm sizə bu sualı verim. Bizim yaşıtların demək olar ki, hamısı çəkildiyiniz Bəxt Üzüyü filminə baxaraq böyüyüblər. Və eləcə də mən. Buraya bax, mənim ağzımın dadını məndən yaxşı mı bilərsən? Ay! Və həmişə ora baxanda bir suala cavab tapa bilmirdim. Və istəyirəm siz buradaykən o sualı sizə verim, sizdən o cavabı alım. Afaq xanım, öyrənə bildiniz, ekologiya nədir? Ekologiya. Ay, ekologiya budur. Ekologiya, kızım, arvatların təmizliyi kişilərin səliqəsidir. Çünki ekologiyanı yaradan insanların özüdür. Əgər biz təmizkar olsaq, biz qara paltarı yuyub, onun suyunda ağ paltar yumasaq, ekologiya əladır. Onda söylə eləyirdi də yəqin kinoda. O söylüdür də. Hər şeydən fərqlənən, hər kəsdən fərqlənən bir söylüdür. Təmiz bir obrazdır. Uy, ölübsən marjından, atam anam sana qurban. Ay! Ərini dahi hesab eləyən, xoşbəxtlik qafiyyəsini tapa bilməyən və bununla da söylünü xoşbəxt eləyən. Çünki xoşbəxtliyə qafiyyə tapılsa əgər, söylü olmazdı. Bir çox ailələr olmazdı. Çünki xoşbəxtliyin qafiyyəsi heç də yaxşı bir qafiyyə deyildir. Ona görə də o özünü moşunun arvadı sayırsa, moşunu da dahi nizami, fizuli ilə tay tutursa, deməli, doğrudan da söylü çox təmiz adamdır. Nə üçün? Çünki indi ərlərinə bu qədər vəfalı, bu qədər təmiz, bu qədər sevgili qadınlar çox azdır. Razıyam siz. Təşəkkür edirəm cavablandığınız üçün. Çox sağ olun. Çox sağ olun, Ceyhunə xanım. Elə Ceyhunənin sözündən gətirirəm. Deməli, bu yaxınlarda qəfildə mənə zəng elədilər. Mənim yadımdan çıxmışdı ki, mən bir nəfərə söz vermişəm ki, çəkilişə gələcəm. Yadımdan çıxıb birdən saat 9-un yarısıdır. Bir də gördüm telefon zəngi. Afaq xanım, sözümüz yerində qalırdı, sabahları görüşürük. Bədənim soyudu, bir xasiyyətim var. Ya yox dedim, deməli yox, amma söz verdim. Ölsəm də son nəfəsim olsa da mənə sözü yerinə yetirməyim. Çünki söz vermişəm. Tez götürdüm, baxdım nömrəyə, gördüm ki, mənə lazım olan adamın telefonu orada yoxdur. Zəng elədim o biri qıza. Gördüm, taqqa taq səs gəlir. Dedim, qızım, deyəsən metrodasan. Dedi, hə, Afaq xanım, metrodayam. Dedim, qızım, qurban göstər və mən ola bilsin keçən səfər yazmamışam. Mənə Ayşənin telefonu lazımdır. Hə, bu dəqiq, Afaq xanım, elə mən sizə zəng eləyəcəkdim. Taqqa taq. Bax, bunu təsəvvür et. Nəyə qızım, nə olub, xeyri ola sən mənə zəng eləyəcəksən. Afaq xanım, o Bəxt Üzüyündə üzüyü itir, ha. Onu kim oğurlayır? Ay, başıma dönüm. Sən qatarda gedirsən, metroda gedirsən. Mən də burada əlim yanda telefon lazım, saat keçir. Mən demək istəyirəm ki, insanın Bəxt Üzüyünə qarşı olan məhəbbəti, o yaddaşı, kinonu sevmirdim, Ceyhunə, heç sevmirəm ki. Onu da. Yəni, mənə demək olmaz ki, burada diyan, elə-eləqinə əlim buradan çıxmasın, elə-eləqinə mən elə şeyə öyrəşməyəm, mən çıxıram səhnəyə çıxırdım, tamaşaçıya uyğun tamaşanı oynayırdım. Mən bilirdim ki, büyünlər tamaşaçı kimdir. Amma mən bu sənətə istəmərəkdən gəldim. Mən şəxsunas olmaq istəyirdim, hamı bütün məktəb bilirdi, mən 5-ci sinifdən hazırlaşırdım. Atam biraz qürrələnmək üçün evə adam gələndə mənə çağırırdı, mən stəkanları yığa-yığa bunların suallarını tarixdən filan, yəni hamı bilirdi. Amma gəldi, həyat belə oldu. Bir, ona görə razıyam ki, Allah sənə çox şükür ki, mən bu sənətə gəldim və bu sevgini qazandım. Afaq xanım düşünəcək, yenə şirinliyə eləyirəm. Mən doğrudan da şərqşünaslığı bitirmişəm. Yəni, necəsə çox ortaq nöqtələrimiz var Afaq xanımla. Düzdür, mən sənətkar olmağıma çox var, amma yenə də şərqşünaslıqdan başlamışam da bir balaca üzü ora gəlirəm. Yoxsa... Şərqşünası ərəb ölkələri üzrə. Yenə gedirdim, molla oğlu idim də, nə deyir? Bir də üzüksən. Afaq xanım, bu qardaşdan üzüksən. Xeyr.
Molluyu oxşayıram ben. Mollu. Bir dənə para pahalı qoyuram bana. Görünəm edin. Yox, qal, qal, hələ ki, qal. Heç olmasa sən mollu olsaydın, ərəb dilini bilsən də bizim intonasiyaları düz deyərdin ərəb dilində. Baş üstə. Yaxşılığında Afrikan. Pis gözləri var ay bunun. Verilişə görə yola verir. İndi verirəm də mən verilişə görə yola verirəm. Yaxşı, nəsə problem olsa mənə deyə. Hə, mən deyəcəm, sən çıxarsan bayraq. Nə edəcəksən problem olsa? Afxanım, nə edə bilər ki, mən buradayam, olmadı ki. Sənə boş ver qırıldatmağım var. Afxanım, çox xahiş edirəm. Bir dənə onun olar burada deyə də. Ekologiya nədir? Xahiş edirəm. Yurdu qara şalvalı, orada qara köynəyi vardı. O da yuyub da qoyub atıb qumun üstünə. Bunu da yudu, çıxartdı, ağ maykanı götürdü, saldı. Çıxartdı, özü də mətəl qaldı. Başa düşsən, belə qaldı böyük. Ay, moşu, ay, ekologiya budur. Hal-hazırda 30 yaşını qeyd edən Premium Bankın çox böyük üstünlükləri var. Bizim verişimizin baş sponsoru Premium Bankdan Afaq xanıma çox gözəl bir hədiyə var. Puldur. Məncə, bu barışıq hədiyəsidir ya Afaq xanım. Çox böyük üstünlükləri olan... Görün, düşünün üçün. Premium Bankdan Infinity kartdır. Əziz izləyəcəyimiz şovumuzun əvvəlki bölümlərində də vurğuladığımız kimi bu kartın üstünlükləri say-say bitməz. Odur ki, Premium Bankın web saytına daxil olub, oxumaq lazımdır. Şəxsiyyət vəsiqəsi ilə istədiyiniz Premium Bankın filialına yaxınlaşırsınız və bu kartı aktiv edirsiniz və bu kartdan istədiyiniz qədər istifadə edə bilərsiniz. Premium Banka təşəkkürümüzü bildiririk. Qardaş, salamat. Qardaş, boyun neçədir? Hər vaxtın xeyir. 1.90. 1.90? Aha, bəli. Maşallah. Nə işlə məşğulsan? Tələbəyim. 1.90 nə işlə məşğulsan? Mən qaf görs. Üzr istəyirəm. Buyurun. Çox üzr istəyirəm. Qardaşımız bizim sənətkarımız, müğənnimiz Eyyub Yaqub oxşamır. Bir sürü. Ha, nəsə var. Nəsə var. Bax, nəsə belə. Bir də rəqs eləyə bilərsən elə belə. Yoxsa yox. Bir də açki də lazım deməli. Eynəyi olsaydı, eynəyi də. Bir dənə deyə bilərsən atam, kim bilir? Kim bilir? Yox, oxşamırsan. Bağışla bana. Birincisi, hər vaxtınız xeyir, hamınızı salamlayıram. Çox sağ olun. Afaq xanıma xoş gəlmisiniz. Sağ olun, çox. Sizə sualım ondan ibarətdir ki, Afaq xanım, bəzi tanınmış şəxslər, sənətkarlar zaman-zaman Milli Məclisdə deputatlığa namizədlik verib. Bəs Afaq Bəşir qızı nə əcəb deputatlığa namizədlik verməyib? Bunun səbəbini bilmək olardı. Mən lazım olanda deputatını eləyə biləcəyinə çox eləyirəm. Hörmət eləyirlər, yəni inanırlar, mənə hörmətlə yanaşırlar, mən də eləyirəm. Mən özümü deputat kimi oğlum görmürəm. Mən ümumiyyətlə Kipling var, uşaq piyesləri yazır. Mən öz-özünə gəzən pişiyəm. Deputatlarımızın Allah canını sağ eləsin. Onlar elə eləsinlər, biz də onları alqışlayaq. Siz onsuz da bu millətin sevimlisisiniz. Yəni millət sizi sevir, yəni millətin vəkili olmaq elə də məcbur deyil. Vaxt var idi. Bu səviyyəyə çatmaq üçün çox çalışmışam. Yəni işləmişəm. Bugün də heç kəs deyə bilməz ki, Afaqa dayısına görə, əmisinə görə, telefon zənginə görə hörmət eləyirlər. Oktyabr studiyası vardı, indi Qarabağ deyirlər. O yekə, o şeylə, pərdələr tökülüb hamısı yerə ki, biz çəkiliş eləyirik, yaşlı eynəyli adamda. Mən də getdim o pərdənin arasında, büzüşdüm, yatdım. Gecələr uşaq qoymur yatmağa, gün orada burada çəkmir, yaşlı eynəyli. Cahangir gəl 115 kilo çəkildə, necə özünü buraxdın o pərdənin üstünə, dedi. Elə bir belə bir səs çıxdı aşağı. Can gitti, katıldı. Kimdə Afaqın burada putlanağı çıxdı. Sitəsəm. Sən hesab verəndə o səs çıxır səndə. Sağ ol, da Nizad, sağ ol. Can. Bəkdirin. Hər qızım. Hər vaxtınız xeyir. Necəsiz? Yaxşı. Adınız nədir? Yaxşı olun, nəmişə. Adım Şəmirədir. Şəmbə? Şəmirə. Şəmilə? Bəli. Qısaca Şəmi. Şəmi deyirlər. Belə əziyyət olacaq bizə. Nə işlə məşğulsuz? Tələbəsiz. Harda oxuyursunuz? Aviasiya Akademiyasında. Nə üzrə oxuyursunuz? Maşallah. Aerokosmik mühəndis. Çox sağ olun. Yəni kosmosda hansısa peyk xarab olsa sizi göndərəcək. İnşallah. Xanım, siz bilərsiniz, yer kürə şəklindədir yoxsa düzdür? Məncə kürədir. Kürə çörəyi xoşlayırsınız? Qalliyə asanda dedilər ki, edam eləyəndə deyirlər ki, ay bədbəxt oğlu, sənin ağzında dilin yoxdur, sən niyə asırlar? Deyir, qələt elədim, dedim ki, yem kürəsi fırlanır. Elə şeylər eləməyin dərsdə. Buyurun, sağınızı verin. İlk öncə demək istəyirəm ki, xoş gəldiniz, yaxşı ki gəldiniz. İllərdir sizi sevərək izləyən biri olaraq, həqiqətən sizi burada canlı görmək mənim üçün çox xoş oldu. Bizi buna layiq gördüyünüz üçün çox sağ olun. Çox sağ olun, mən balam, çox sağ olun.
Hanım, siz bir çox yerlərdə həyat yoldaşınız Əhməd bəy barədə az da olsa məlumat vermişsiniz. İndi sizi izləyən bir izləyici kimi bizə çox maraqlıdır. Əhməd bəy ilə harda və necə tanış olmuşsunuz? Afaxam, o doğrudan bizə də maraqlı. Siz bəlkə də danışmışsınız bu haqda, amma mən eşitməmişəm. Çox adam bəlkə eşitməyib. Ürək eləyib soruşmurdum. Çox xahiş edirəm, Afax xanım öz həyat yoldaşı ilə Əhməd bəy ilə necə tanış olub, bizə də çox maraqlıdır. Mənim ən çətin günlərim idi. Bu yandan da qərar çıxdı ki, tanınmış adamların uşaqları mərkəzdə işləməməlidirlər. Mən də İncəsənət Universitetində oxuyurdum. Getdim, girdim Sumqayıt teatrına, başqa hara gedə bilərdim. Deməli, bizim teatrımız belə idi, yolu belə keçirdim, balaca burada qarkom idi. Orada getdi şeylərdi ki, bu işçilər çörək yiyəndən sonra məndə 4 dənə, 5 dənə artist var ki, onlar gəlib burada çörək yesinə, onlar da icazə vermişdilər. Sən demə, o günü də Super Fosfat Zavodunun, Komsomolunun yığıncağıdır. Əhməd məndə Komsomolun katibi idi. Nə üçün, mən getdim çörəyimi yedim, çıxanda mənə belə gəldi ki, bu mənə söz attı. Qırğın başladı orada. Məndə sumka almışdım. Hələ də sumka mənim gözümün qabağında. Çox gözəli idi, alverçi satırdı 25 manata. 3 dəfəyə götürmüşdüm. Biz onda belə alırdıq. Yarı maaş, yarı maaş ayın axırında, yarı maaş gələn ayın ortasında. Mən də elə eləmişdim ki, bu verəcəm 25 manat, 25 manat, bir də 10 manat. 60 manat almışdım. Belə elə sumkanı fırlatdım. Vırmağa tutdu göydə sumkam cırdı. Onun da içində mənim belə sadım var idi. Nə pudram. O qırğın düşdü getdi polisə. Hə, günün bu gününə o 43 il keçib. Üstündən də. Hələ də mənə onu sübut edə bilməmiş. Sən mənə. Yox, sən. Necə? Sən mənə söz attın. Boyun almır ki. Deyir, mən sənə söz atmamışam. Hə, yox. Hə, bax, belə qırğın düşdü, getdim, verdim milisə. Sonra yadımdan çıxdı, nə qədər komsomolun katibi zəng elədi ki, ərzəsin olur da deyir. Teatrın direktoru çağırdı, qızım yaxşı deyil, götürür filan. Götürmədim. Götürməm ta ona qədər ki, bizim evləndi. Evlənin səhərsi günü gəlib kişini apardılar. Yadımdan çıxıb, ərzəni götürməmişəm geri. Onda da cərimə vermək lazım idi. Heçnə belə. Cəriməmizi verdik, işini bıraxdılar. O bıraxan, bu qıraxan 43 ildir. Ay maşallah. Bütün balalarımıza, qızlarımıza gözəl ailə arzulayıram. Amin. Onların qədrini bilən oğlan arzulayıram. Bilirsiniz, indi axır zamanlarda bir söhbət düşüb. Mən sizə bir söz deyim də. Bu indi ana-bala söhbət edir, sən bir söhbət edir ki, onun imkanı yoxdur. Gəlib mənim qardaşıma görə məni istəyir. Hə, nə olsun? Yoxdur və imkan yoxdur. Elə oğullar var ki, yaşıl bazarda, nə bilim harda-harda da məsələ dayanıblar piştaxtanın dalında üzüm satırlar, nəm qarpız satırlar. Bəli, halal çörəyini. Amma götürəndə belə onun savadını dünya görürsün, min dəfə bəlkə də alimdən ağıllıdırlar. İmkanı yoxdur, adamı yoxdur, dayısı yoxdur. Ailə elə şeydir ki, məndə bir stəkan var, səndə nəlbəki var. Gəl onu iç-içə qoyaq, qəndi hələliyə qoyaq kağızın üstünə. Çayımızı yarı-yarı içək, qənd qaba alana qədər. Ailə budur. Yoxsa ki, məndə var, səndə yoxdur. O ya oğlan desin ki, sən kimiydin, mən səni aldım. Bu artıq ailə deyil. Ona görə də qızlar, bəli, gedəndə bütün bu əlamətlərə fikir verin. Görün o kişi kimi sənin arxanda dura biləcəyimi. Gör o sabahları bir adam, misal üçün Şəmirənin adını çəkəndə sənin yoldaşın gəlib deyəcək, xeyirdi, ziyandı, zərərdi, eşitdim yoldaşımın adını çəkmişsə. Belə ər lazımdır, belə yoldaş lazımdır, belə dost lazımdır. Necə deyim sən, belə ata lazımdır, belə baba lazımdır. Yoxsa ki, ya, mən sənə dedim, sən də mənə belə dedin, mən sənə bu olmaz. Elə ailə olmur. Hamımıza möhkəm ailə arzulayıram. Amin. Hamımıza xoşbəxtlik arzulayıram. Firavan ömür arzulayıram. Verilişimizin bu anında bizim xüsusi sponsorumuz olan Şərəf Konseptdən bizim Afaq xanıma gözəl hədiyyəsi var. Alqışlayaq Şərəf Konsepti. Təşəkkür edirəm, çox sağ olun. Çox sağ olun. Şərəf Konsept Türkiyədən istənilən zövqdə mebellər təqdim edir. Mebel sektorunda yenilikçi üslubu ilə seçilən Şərəf Konseptdə istədiyinizi tapmaq nəinki çox rahatdır, hətta seçim arasında qala bilərsiniz. Zövqlə dizayn olunmuş, keyfiyyətli materiallardan hazırlanmış mebellərlə Şərəf Konsept hər bir evin ən uzun ömürlü qonağıdır. Təkrarlanmayan, zərif, funksional, rahat, ergonomik mebelləri mənzilinizdə görmək istəyirsinizsə, Şərəf Konseptdə üstünlük verə bilərsiniz. Təşəkkürlər. Minnətdarıq. Salam, hər vaxt olsun, xeyir olsun. Adınız nədir? Nurlan. Nə işlə məşğulsun? Mənim kirən işim var. Oy maşallah, nə yaxşı. Cəmat birini tapa bilmir. Birini ver Azərə də, işsizdir. Biri Azərbaycan Respublikası Prezidenti, yəni Vətəndaşlara Xidmət və Sosial İnnovasiya üzrə Dövlət Agentliyidir. Aha, bəs ikinci iş nədir? İkinci iş tikinti ilə bağlıdır. Birində yarım ştat işləyirsən, o digərində tam? Yox, birinə layihəyə layihəyə, o birisinə yarım ştat.
Aa, nə yaxşı. Çox gözəl. Maraqlıdır. Sənin sualın maraqlıdır mənə. Afaq xanım, sualım sizədir. İllər boyunca Azərbaycan televiziyalarında çoxlu komediya serialları çəkilir. Bir çoxu tanınmış sənətkarlarımız tərəfindən uzun müddətli çəkilib. Niyə axırıncı seriallar və kinolarda sizi görmürük? Sən neyi lazım? Gör. Buyuruz. Terbiyesiz. Seriallarımız var yaxşı. Yaxşı aksiyonlarımız oynayırlar, gözəl seriallarımız vardır. Sadəcə yəqin ki, mənim orada rolim yoxdur, ya mən özümü görmürəm, ya onlar məni görmürlər. Vaxtı mənim biraz şəxsi işlərimdə biraz çox olur da, görürsən ki, mən vaxtı-vaxtında belə çəkilə bilmirəm. Amma elə bir fikrimiz var, mənim Nicatla o qədər də tanışdığı, ya bilirəm kimdir, nəçidir, amma o qədər belə aramız açıq deyildi. Və bir gün mənə Nicat yazdı, səninlə kaş bir səhnəni bölüşəydi, yadında da o Nicat. Ölürəm səninlə oynamaq istəyirəm. Və deyirsən, bu reallaşacaq inşallah. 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 Allah sizi var versin. Çox şirin yer. Həmişə səhnələrdə inşallah hamımız gözləyirik səni. Mən də arzum yerinə yetirərdə inşallah. İnşallah. İndi sən də özünü aparmağına baxır da Nicat. Sən də özünü bu ara var yaxşı apar bir balaca. Verilişim bu məqamında, əgər verilişimiz hal-hazırda bitsəydi, mənə maraqlıdır ki, Afaq xanımın səmimiyyət dərəcəsini necə qiymətləndirirsiniz? Məncə hamısı nə dərəcədə səmimi başa düşdüm. Nicat onlar hazırdır. Nə də elə. Səmimi 100% 100% belə olmayır işdə. Oy da 100% bu elə verilişin ortasıdır. Doğrudan verilişim... Bir de aktörümüz var, indi de var, Allah can sağlığı versin. Deyir ki, maşallah bir gün yaxşı görsən. Doğrudan, deyim bakalım. Gözlemesin, gözlemeyelim. Ay, başıma dönün tüpürcü ilerdi, bütün özünü, bizi, üstümüzü, başımızı. Daha var, buna dedi ki, yaxşı görsən sen. İndi ben de... Dilxor oldum benim. Niye? Hesabı biz ödəyəcəyik də axırda. Ya da sən nə vaxt hesab ödəmişsən? Həmişə mən ödəmişəm də Nicat. Hesab ödəyəcəyik. Bu acılı tamatdır. Mən bunu hər verişdə içirəm. 2 saatdan sonra bir hallara qalıram. Bir hallara qalıram ki, nə oldu? Heç nə oldu, sən sözünü danışdın. O maşın yağıdır. Zeytun yağı var. Bu nədirsə dadlıya oxşuyur. Bəlkə də limon suyu da bilmirəm. Üzdən dadlıya oxşuyur. Ay, sən meyvə lazımdır. Qoyurlar qabağa iç. Verilişdir. Razılıq vermisənsə baş üstə. Çox sağ ol. Tardı getdi. Mən saçı heç maraqlanmıram nədir. Ha, yox. Çalışaq udaq da, udaq. Salam. Xoş gəlmisiniz. Adınız nədir? Xeyr. Adım Jalədir. Jalə xanım, neçə ildir zümzümə ilə məşğulsunuz? 5 ildir muğamla məşğul olmuşam. Muğamla? Bəli. İndi zümzümədən muğam oxuyacaqsınız bizim üçün yoxsa? Xeyr, zümzümə eləyəcəm. Azərbaycan mahnısıdır yoxsa xarici mahnıdır? Onu siz qərar verərsiniz. Onu oxumamışdan öncə sizin vokal imkanlarınızdan nəsə belə bir şey eşidə bilərik. Yəni zümzümə etdiyim mahnını ifa eləyərəm sizin üçün. Deməli, kimdir? Ya biz tapmağı verirsiniz. Ay, sən bilməlisən. Bilirəm, deyəm. Kim oxuyub, onu demək lazımdır. Müğənni də deyə bilərsiniz, mahnıdan söz də deyə bilərsiniz. Elmira Rəhimova. Düzdür. Belə biləm, biz mahnını tapmadan mahnını tapmadan. Nicat, mən bilmirəm, bilmirəm. Sən bilməliydin. Yo, yadıma düşürdü, Afaq xanım tapmadan. Özü Elmira xanım hamilə idi bu mahnı oxuyanda. Novogoda az qalmışdı, bulvarın qırağında mən uşaq idim. Belə laf uşaq da öldüm də, yəni qanan uşaq idi. Bulvarın qırağında oxuyurdu, əyninə də şuba giymişdi. Ah, şubala mod idi, xanımda bir adı, hə. Belə küləy vururdu, belə qarnı bilinirdi. Elmira xanımı burdan çoxlu-çoxlu salamlar, çoxlu-çoxlu salamlar. Ağustere, bunu mən istəyirəm içim belə cəza kimi. Yox, cəza ilə qoyuruq, üçümüz içəriyiz. Sən belə əziyyət edirik. Yox, yox, biz tapaqsa içməliyik. Cəzadır bu, iç. Çox istəyirəm ki, mən bunu muğam sədaları altında içim. Sənsiz yollarda qalıb gözlərim, intizardayam, yar gəl. İntizar mı? Əti unutma, görüşəri tək ilk bahardayam, yar gəl. Qəfadarım mənim, ilk baharım. Mənim eşqində görmüşəm səadətimi. Yox, mən burada içməliyəm. Mən belə başlayıram ki, içməliyəm. Əgər ayım günəşim sönər. Sizin
Premium Bank öz müştərilərini heç bir zaman yarı yolda bırakmır. Odur ki, Premium Bank'ın məhsul və xidmətlərini sınamaqla xoş təsiratlar toplaya bilərsiniz. Bankın əsas məhsulları arasında Miles kartlar var. Bu kartlarla ödəniş etdikcə siz millər toplayacaq və pulsuz avia biletlər qazanacaqsınız. Bu super təklifdir. Təşəkkürlər Premium Bank. Hoş gördük, sağ olun. Adınız nədir? Rəvan. Rəvan, bəyə işləm məşğulsuz? İdmançı yoxşuyursunuz, yoxsa yox? Sizin tələbiyəm, onu modeliyle məşğul olmuşam. Tez bazar modelliyi göstərə bilərsiniz bizə məsələn? Necə məşğul olmuşsunuz? Model necə gəzir? Bir dənə gəzə bilərsən oradan bura. Yəni, model... gəzməyən modellərdən idi. Yəni ki, bəs niyə attın modelliyi? Maket deyil, ha, modelliyi. Əslində atmadım, amma... Bizdə modellik yoxdur axı, biz deyik. Bəli, imeyin ona çağıran görə... Çağıran olmadı, hə? Siz gəzəyən model deyiz, belə başa düşdüm. Yəni, yerinizdə dayanansın. Yəni, onun fərqi yoxdur, amma sadəcə Azərbaycanda modelliyi elədiyin kifət etmədiyinə görə, bəzi səbəbə görə ilərləmək olmur, ona görə... Tələbəlik ondan yaxşıdır. Zümzüməyə necə gəldin, çıxdın? Zümzümə... Eləsəm, yoxsa... Neçə ildir məşğulsan zümzümə ilə? Bir dənə, onu da dinlə. Xaricdə, Türkiyədə zümzüməçilərdən kimi bəyənirsən məsələn? Ən bəyəndiyin zümzüməçi kimdir? Sərdar Ortaç? O müğənnidir. İlqar Muradov kimdir, başa düşmədim. Buyurun. Ağrıyırsan, sənin nəsə problemi? Rahat, rahat. Bir deyən da. Uşaq şaşlı qaldı. Elə bir rayon yolunda 160-dan gelsən, düşəni bir izah. Yaxşı, yaxşı. Bizim Azərbaycan mahnısıdır bu. Bəli. Ha, yaxşı, bir də getdik. Qardaşım, sən ora çatanda nəsə baş verir, ha? Bir dənə gedim, heç də başa düşmürəm. Qardaşım, sən qayıt modelliyə məncə, hə? Model olsun. Güldürməyin də, başa düşmürəm, belə bir əskər marşı oxuyur. Yan bir dəvə də. Əskər marşı. Sən bir səncə oxuyursan. Bunu elə yazan olmuyor belə. Zimbabvenin himni də elə bilir. Oğlu da ay, az minnət qoyacaq. Bir dənə də, getdik. Bəlkə ikinci bir musiqin var onun üçün. Yo, elə şey yox. Birincini yarıttın, qaldı ikinci. Öselə də. Birincini yarıda bilmədim deyə ikinciyə kəsməyə çalışıram. Bu öndə uşaq oxusun da, qərib adamsın. Mən qərət edirəm, mən nə deyirəm? Nə deyirsən, bir şey qoy, o cəhət o qüncistardan yer. Getdik. Səni zəlil olasan, heç edin. Bu axıncı idi da, yəqin. Yox. Sən Allah bağışda əziyyət verir bayaqdan sənə. Bu mahnının əsr ifaçısını... Bir dənə balaca, belə balaca bir belə yerindən nəyəsə oxşatdım. O da bir sənin ki, huy, belə keçdi. Qaçıda deyil, qaçıda oldu. Sürəti 250. Necə? O deyil. Deyəsən o da. Siz deyim, o da. Dön sındırmış, ha? Şövkədə Əkbər var. Bəli, Şövkədə Əkbər var. Bir çövkədə sındırmışam. Ay, sən orada oradan yerini verirsən, kimin oxuyursan? Yəni, tapdırsa yəqin ki, az da olsa oxşatmışam da. Siz bilmirdiniz ki, tapa bilmədiniz da. Afaxan, mənə rəqəb bu mahnı ancaq siz ikiniz bilirsiniz. Ay, vallaha. Valla bu boydanın yeriydi. İnandırım, səni Afaq xanım oxuyanda mən başa düşdüm, amma anını. Sağ ol, qardaşım. Sinəmə amamda biraz fərq olacaq da. Əlbəttə olacaq, mən model işləməm şəmək vaxtı. Bilseydim, mən də elə oxuya bilərdim. Qardaşım, sənin qəbahətin böyüdür. Keç əyləş. Otur. Bu qəbahətlə sən hara gedəcəksən? Halaldır. Götürün də bunu içkinə. Götür, aynıca. Məni zəlil, bir dənə də. Zeytin yağıdır, hə. Götür. Bu yağdır ya, sonra aləm bir... Mən ona cavab edək öyle. Verişimizə hələ bir yarım saat var, nə rahat iç. Buyurun, Afaq xanım, onun hamısını içdirəcək bizə. Yalandan Afaq xanıma görə yox, uduzmuşsan işdə. Buyurun, hamısını içəcəyik biz onunla usta. Oradan zeytun yağı. Sağ ol. Sən gözləyəsən bir əz. Ağzı oynatdı. Kəzə giymişəm qoftanı, ağzı oynatır. Hər birinizin keyfini açmaq istəyirəm, hava hazırda. Burada Bizonun çox gözəl xanımları buradadır. Buyursunlar, xoş gəliblər. Öncəyinə hamı
hamınızı salamlayıram. Yaxşı, Afaq xanım, hoş gəlmisiniz. Sizi aramızda görmədən çox şadıq. Adınız nədir? Adım Səmayı. Səmayı. Nə maraq var adınızla. Buyurun. Afaq xanım, Bəxt Üzüyü bir filmi çox uğurlu bir film idi. Bugünə qədər hələ də filmdə işlədilən sözlər tamaşaçılar tərəfindən gündəlik həyatımıza istifadə olunur. Ha millət, qoymayın, ürəyim getdi qorxudan üstümə irasim gəlir ha. Bu da o deməkdir ki, film çox sevilir. Bu yaxınlarda Bəxt Üzüyü 2 filmi çəkildi. Qoymayın, üstümə irasim gəlir. Qısın nənə. Lakin o, Bəxt Üzüyü bir qədər çox da uğurlu alınmadı. Sizcə uğurlu alınmamasının səbəbi nə idi? Bəxt Üzüyü bir filmi ilə Bəxt Üzüyü 2 filminin arasında çox böyük fərq var. Bəxt Üzüyü bir filmi çəkilmişdi Vaqif Səmədoğlunun ssenarisi ilə. Bəxt Üzüyü 2 isə sadəcə adı Bəxt Üzüyü idi. Çünki orada Valeh var idi, mən vardım, bir də rəhmətli Firəngiz Rəhimbəyova var idi. Ha, indi nə dərəcə zəif, nə dərəcədə güclü onunla o ümumiyyətlə isə ondan bir şey deyil də. Yəni o başqa tamamilə başqa bir filmdir. Bu isə tamamilə başqa. Sizcə yaxşı, bəs sizin öz fikrinizcə uğurlu film alındı 2 yoxsa yox? Bəxt Üzüyü 2. Valla onu tamaşaçılardan soruşmaq. Yenə mən sizə deyirəm, Bəxt Üzüyü ancaq onun şərti adıdır. Qoyun olsun lap ikinci filmin adı Nişan Üzüyüdür. Xoşunuza gəldi o film? Aktyor oyunu, qəbul etmə, razılaşdınız o filmlə? Nə çox da yox. Afaxan, birinci daha çox xoşunuza gəlir əlbəttə. Birinci daha yaxşıdır. Yəni yaxşıdır. O iş tanınmaz bir şeydir. Təşəkkür edirəm. Çox sağ olun sualınıza görə. Afaxan, sualım sizədir. Afaxan, siz bir çox televiziya tamaşalarına çəkilmisiniz. Bizim dahi sənətkarlarımızla. Rəhmətli sənətkarlarımızdan. Buyurun, xoş gəlmisiniz. Adınız nədir? Təşəkkür edirəm. Adım Zəhradır. Zəhra xanım, xoş gəlmisiniz. Mən hər kəsi salamlayıram, təşəkkür edirəm. Afaq xanım, sizi burada gördüyümə çox şadam. Çox sağ olun, bildirim. Sağ olun. Sizə belə bir sualım olacaq. Siz elə bir nəsil nümayəndəsisiniz ki, birinci atanız Bəşir Səfəroğlu, Allah rəhmət eləsin. Allah sonra isə Afaq xanım, Bəşir qızı. Yəni sizin nəsliniz Azərbaycan incəsənətinə iki peşəkar sənətkar bəxş eləmiş bir nəsildir. Mənə maraqlı olan sual budur ki, bəs sonradan bu silsilə niyə davam eləmədi? Yəni, atanızın və sizin yolunuzu davam eləyən niyə bir şəxs olmadı? Mən çox sözün açığı, çox istərdim ki, Bəşir olsun. Nəvəniz. Hə, amma 8-ci sinifdən birdən-birə Bəşir öz fikrini dəyişdi. Amma, amma fikri var idi, belə başa düşürüm. Var idi, hə, var idi. Yaxşı da aktyor olacaqdı ondan. Çox yaxşı aktyor olacaqdı, güclü aktyor olacaqdı. Siz narazı olmazdınız əgər o davam eləsəydi bu yol? Yox, əksinə mən istəyirdim. İstəyirdiniz. Hə, amma o istəmədi, mən də heç vaxt məcbur eləmərəm. Təşəkkür edirəm. Bir balaca danışmağa da qorxuram, mənə yerimi göstərərlər burada, deyərlər ki, sən kimsən burada, mən səni sildim. Oyla da bu... Necə? Səhərdən qulağıma aparmışsan ki, barışın, barışın. Barışınlar, bir alqışlar gəlsin, xahiş edirəm. Çox sağ olun. Çox sağ olun, Afaq xanım. Azər mənim canımdır. Mən həmişə ona, biz orada indi söhbəti bir yerə qoymuşduq, deyə mən bundan qorxdum. Bu killerdir, maşallah. Molla sifəti var bu. Azər, bunlar nədir belə, saflı və batlı sifəti mənim? Afaq xanım, o killer olub, ancaq özünü öldürə bilər. Ay, başımıza dönüm, bu nədir belə, oğlanlarımı saqqal buraxırlar, sizə qurban olur. Mənə baxın. Özə axır zamanlarda da şey... Sən də sən başa da keçmisən də, bu söhbət üzdəndir, sən saçı da götürmüsən. Başa düşürsən, heç olmasın. Afaxanım yönədir, xayiş eləmaz. Buyuruz, Afaxanım. Allah haqqı, elə bir spişka yandıranda kimsə ütüb səni. Sən belə də əkətdə. Mən nə deyim, nə deyə bilərəm? Sən nə deyə bilərsən, ana bala? Sən nə deyə bilərsən? Bizim verilişin xüsusi sponsoru Green Home-dur. Green Home-u alqışlayaq, dostlarım.
Birin hon yaşlı. Eğer sizin mənzil, bağ evi, həyat evi, hansısa belə bir proyektləriniz varsa, Green Home çox böyük məmnuniyyətlə sizə köməkli edə bilər. Nə barədə? Məsələn, dizayn, landşaft, tikinti. Bizim sponsorumuz Green Home çox böyük məmnuniyyətlə bunu sizə təmənnasız eləyə bilər. Təmir tikinti işləri görmək planınız varsa, sizə həm yaxşı komanda, həm yaxşı nəzarətçi, həm də sərfəli qiymətə inşaat materialları lazımdır. Green Home isə bütün bunları özündə birləşdirib. Dəbdəbəli həyət evləri, villalar və kotejlərin layihələrini müştərilər üçün hazırlayır. Təmir tikinti işləri tam açarlı şəkildə 1 kvadrat metr sahə üçün 650 manatdan başlayan qiymətlərlə icra olunur. Yaşıllıq mühitini Green Home şirkəti ilə reallaşdırın. Təşəkkürlər, çox sağ olun. Sərat Universitetinin yetirməsi. Hilal, xoş gəlmişsən. Xoş gördüm hər birinizi. Mənim adım Hilaldır. Snob Dokun əmsi nəvəsi. Biz bilirik ki, Afaq xanım, siz Bəxt Üzüyü filmindən sonra Bəxt Üzüyü filminin rejissoru Ramiz Əzizbəyli ilə aranızda küsülü bir münaqişə yaşanmış olmuşsunuz. Rəhmətli Ramiz Əzizbəyli bir dəfə deyib ki, siz demişsiniz ki, o film mənə görə baxılır. Və indi mənə maraqlıdır ki, həqiqətən siz bunu demişsiniz. Sizcə bu filmin uğurlu olmasında əsas səbəblər nə idi? Gəl belə deyək, mən ümumiyyətlə xasiyyətmə uyğun deyildiyim ki, o film mənə görə baxılır. Orada Valik Kərimov da vardı, Rafael Dadaşov da var idi, Gülşah da var idi. Hərənin özünə görə istedadı var idi. Yığılmışdı bir istedad, alovu yanırdı orada. O sözü mən deməzdim. Amma bütün bunlara baxmayaraq, mən yenə dedim, mən o intervyunu Ramiz Əzizbəyli verəndə mən Azərbaycanda yox idim. Artıq mənim yavaş-yavaş başlayırdı bu xəstəliklərini tüqyan eləməyə. Mən gələndə mən bu intervyunu oxudum və mən dedim mətbuat vasitəsi ilə ki, ona qədər nə bizim aramız dəyməmişdi, nə belə münaqişəmiz olmamışdı. Yalnız Ramiz Əzizbəyli rəhmətlik biraz onda cığallıq var idi. Və mən dedim ki, o Tahir adında bir jurnalist idi. Dedim, o sıralı sənə verən jurnalistə gətizdir o şey, mən demişəm ki, mənə görə baxılır. Onu gətizdir, mən səndən üzr istəyim. Və sonra isə Ramiz Əzizbəyli bu aqressivliyi daha da artdı. Bilmirəm, siz onda fikir verirsiniz, onun intervyuları çıxırdı, mən cavab vermirdim. Mənim intervyum çıxmırdı, eləmirdim. Çünki mən Ramiz Əzizbəyli bir il deyildi, iki il deyildi tanıyırdım. Mən Ramiz Əzizbəyli bəxt üzüyünə görə tanımamışdım ki. Ona görə də mən münasibəti qoruyan adamam. Onun itkisi mənə çox pis təsir elədi. Onun da Bəxt Üzüyü filmindən sonra çəkdiyi iki dənə film uğursuz alındı. Yəni siz təsəvvür eləyin ki, bir anlıq təsəvvür eləyin. Mən belə fikirləşirəm. Əgər mənim onunla aram dəyməsə, daha doğrusu onun mənlə arası dəyməsə, o məni heç nahaq yerə tənqid eləməsəydi, bizim necə işlərimiz alına bilərdi? Mən həvəslənəcəkdim. Bəxt Üzüyünü Qaraqaya assistasiyası, buradan onlara salam deyirəm, o kişi oğlu kişiyə salam deyirəm. 1 milyon yarım pul bıraxdı o vaxtı. O vaxtı Bəxt Üzüyünə 1 milyon yarım pul bıraxıldı. Yenə də tapacaqdım elə pərəstişkarları, sinarilər yazdıracaq. Nələr çəkilməzdi, necə filmlər çəkilməzdi. Bizim Ramiz Əzizbəylinin alındı da. Bu bizim kino sahəmizə nə qədər böyük. Çox böyük. Bilmirəm, o niyə belə səbirsizlik göstərdi, niyə belə... Allah ona qəni-qəni rəhmət eləsin. Allah rəhmət eləsin. Belə oldu. Nicad, bizim bir rubrikamız var idi, yadındadır. O aktorlarla bağlı. Biz sizə müxtəlif aktorları deyəcəyik. Siz onların arasından tez seçim eləməlisiniz. Və o seçimlər getdikcə dəyişəcək. Məsələn, mən sizdən soruşuram ki, Azər yoxsa Nicat, əlbəttə ki, siz deyirsiniz Nicat. Nicat qalır, məsəl üçün, Nicat yoxsa İlkin, məsələn. Bax, belə-belə gedəcək. Buyurun. Nicat, sən başlasan, mən başlayayım. Başda. Rəfail yoxsa Coşqun? Coşqun. Coşqun yoxsa İlkin Miskərli? Coşqun. Coşqun yoxsa Ənvər? Coşqun. Coşqun yoxsa Cabir İmanov? Coşqun. Coşqun yoxsa Fərda? Coşqun. Coşqun yoxsa Tahir İmanov? Coşqun. Coşqun yoxsa Elməddin? Coşqun. Coşqun yoxsa Müşviq? Şahverdiyev Müşviq. Coşqun. Coşqun yoxsa Nicat Rəhimov? Coşqun. Coşqun yoxsa Azər Baxşəliyev? Coşqun. Coşqunu burdan salam verim. Coşqun qazandı. Coşqun bəli, burdan salam verim. Coşqun Rəhimov. Gördüyün kimi Coşqun Rəhimov. Coşqun Rəhimovu bu qədər bəyənirsiniz. Siz onun ifasını görməmsiniz. Bəli. Coşqunla Rafael Gənclər Teatrında işləyirdi. Gənclər Teatrının baş rejissoru mənim çox yaxın dostum idi. Allah rəhmət eləsin, Hüseyin adam. Sumqayıt Teatrından
köçürməyə gəldim musiqili komediya teatrına. Hüseyin ağa mənə dedi ki, Afaq mənə kömək elə. Mənim teatrımı təzə açmışam, mənə kömək elə. Mənə kassıvı tamaşa lazımdır. Dadaş bala əməliyyatı onda. Aktrisa artıq tartamaşa gedirdim. Gəldim, qoşuldum Dadaş bala əməliyyatında İlham Namik Kemal'la baş roldə oynayırdıq. Ən qədər kömək elədim. Halal halal, min halal xoşları olsun. Sonra isə mən artıq öz teatrıma yığıldım. Çünki çatdıra bilmirdim. Uşaq da balaca idi belə. Bir dəfə Carmen tamaşasını qoydular Gənclər Teatrı. Və mən orada paklona çıxanda Coşqunu gördüm. O Coşqunun gözlərində bir fırtına var idi, bir atəş var idi. O fırtına atəşi ancaq sənətkar oxuya bilərdi ki, mən komediya aktyoru deyiləm, baxın mənə. Carmen də Xosen oynayırdı. O qədər gözəl uşaq idi, o qədər gözəl aktyor idi, o qədər gözəl oynayırdı. Mən valeh oldum. O ki, tapıntı ki, onu gördüm, o baxdım. Mən xoşum gəlir, aktyor çox şaxəli olsun. Ancaq komediya aktyoru kimi onu tanımasınlar, onu tanısınlar dram aktyoru kimi. Bəli, mən istərdim bizim xüsusi sponsorumuz olan Abşeron Ticaret Mərkəzi haqqında danışım, məlumat verim. Abşeron Ticaret Mərkəzi hər bir evə lazımdır. Çeşid fərqliliyi, keyfiyyəti və sərfəli olmağı ilə seçilən Abşeron Ticaret Mərkəzində böyük və kiçik məişət texnikası, mebel, hamam aksesuarları, uşaq əşyaları, xırdavat, təmir tikinti materialları və axtardığınız digər məhsulları rahatlıqla əldə edə biləcəksiniz. Bol çeşidlərlə bərabər peşəkar komandamız axtardığınız məhsulu əldə etməkdə sizə yardım edəcək. Abşeron Ticaret Mərkəzi. Eviniz üçün hər şey. Şəhərdən mənə diqqətlə baxırdı yaman. Deyəsən, boğaz ağrıyır qardaşım. Yox, modlu. Salam, hər kəs salamlayıram. Bilmədiyin şeyə qarışma. Hoş gəldin. Adınız nədir? Elşad. Hüseyin Mehdizadənə qohumluğun yoxdur. Yox, yox. Gün nəsə. Diqqətlə qulaq asmamın səbəbi var, Afaqam. Çünki çox böyük bir pərəstiş edirəm sizə, çox böyük bir hörmətisi duyuram. Hətta duyuruq ailəmizlə bərabər. Çox sağ olun. Anamın çoxlu-çoxlu salamları var Qubadan. Məndən də salam din ailəmizə. Təşəkkürlər, çox sağ olun. Afaqam, bayaqdan gördüm bəzi məqamlar oldu ki, çox kövrəldiniz. Bir çox müsahibələrinizə baxmışam. Orada da çox kövrəltmişsiniz bəzi məqamlarda. Çox məqamda güldürmüşsünüz. Kövrəldiyim məqam olub ki, həyatda o niyələr olub, o niyələrə həmişə əziyyətlərinizlə cavab tapmışsınız. Hansı ki, 2 dəfə açıq ürək əməliyyatı, ana doğuşdan sonrakı gündə vəfat etməsi, atanın erkən yaşlarda 12 yaşında. Atanız Bəşir Səfəroğlu. Dahi aktyor, mərhum aktyor, Allah ona rəhmət eləsin. Bir dəfə bir müsahibədə demişdiniz ki, atam nə qədər komedik aktyor olsa da səhnədə, həyatda, cəmiyyətdə, ailədə və dostları ilə bir o qədər ciddidir. Və hətta demişdiniz ki, o sağ olsaydı mənim aktrisa olmağıma razı olmazdı. Heç vaxt. Və sizcə, o sağ olsaydı, siz yenə də, hələ də, Afaq Bəşir qızı, hər kəsin sevimlisi, hər kəsin tanıdığı aktrisa Afaq Bəşir qızı olardınız? Aktrisa yox, Elşən. Yalan sizə nə deyim. O heç vaxt qoymazdı və mən də ona əks getməzdim. Heç ümumiyyətlə mənim belə bir arzum da yox idi. Amma yenə də hansı sənətin sahibi oluramsa olun, yenə də mən orada fərqlənəcəkdim. Məndə bu xasiyyət var. Və bunu mən indi sizə açıq deyirəm. Çünki nə səhnədə deyiləm, nə efirdə deyiləm, artıq mən istirahətdəyəm. Amma bütün bunlara baxmayaraq, mənim ürəyimdə həmişə belə olub ki, sənə o qədər həyatda əziyyət veriblər. Mən bir dəfə bir müsahibəmdə dedilər ki, jurnalist sual verdi mənə və sonra da sən təsəvvür ki, onun vəziyyəti çox pis oldu, mən özüm də belə bir cavab verməyə. Bizdən bədahətən gəldi bu cavab, dedim mənə ki, Afaqam, uşaqlığınızı necə xatırlayırsınız? Dedim mənə uşaqlıqdan sual verəndə, mən əl axtarıram tutmağa. Baxmışam o müsahibənizə. Əl axtarıram tutmağa. Çünki mən nə uşaqlıq görməmişəm, mən sizə açıq deyirəm. Nə gənclik görmədim. O insana lazım olan o anlar var. Bədən möhkəmlənir, deyirlər, xüsusi qayğı olur. Belə, mən 5 nömrəli çörək zavoduna getdim, girdim. Universitetdən kəsiləndə. Getdim, girdim 5 nömrəli çörək zavoduna. Sinif yoldaşım Nəsibənin anası orada işləyirdi. Mən cavan olduğuma görə mənə göndərdilər prianik sexinə. Mən bugün sabah 70 yaşım olacaq, mən indiyəcək prianik yeməmişim. Belə bir iri bir, belə bir orada belə katlamam vardı. İndi görürsünüz, semint maşından arxasına fırına. O katlavanda ağzı bu endiliyində olan bir belə taxta lapatqa var idi, dəmir stolun üstündə. Həmin o prianikları belə lapatqalayıb tökürdüm ora, ora müəyyən qədər tökürdüm, sonra yerdən
vedrəni götürüb basırdım şiriyə, şirəni atırdım olanın üstünə. Ağ belə zatlar əmələ gəlirdi. Əvvəlki preniklar yadındadır. Sonra isə onlar şirələrindən sonra onları təzədən onun içindən götürürdüm, qoyurdum stolun üstünə, obrulları götürüb. Bu zülüm idi, bu cəhənnəm idi. Buna heç bir uşaq beli dözməzdi, ayaqları dözməzdi. Cavan var idi ki, atasının anasına gəzməyə gedirdi, bağa gedirdi, bulvara gedirdi, filan-filan beşməkə. Amma mən elə şeyləri görmək, hər bir şeyin qədrini bilin. Bilin ki, müəyyən bir dövr gələcək. Onların əlbəttə itkiləri böyük olsa da, sənin qazandığın o şöhrət, o sevgi səni çox şeylərdə müalicə eləyəcək. Sağ olun. Çox qanəyə, təşəkkür edirəm. Çox sağ olun suala görə. Afaq xanım, veriş başlamamışdan öncə necəsə bizim dostlarımızla söhbət əsnasında başa düşdüm ki, sizin haqqınızda ən çox məlumatı olan tamaşaçılarımızdan biridir. Çünki doğrudan da bir-iki sual verdim. Nə işində sən işəm? Hal-hazırda İncəsənət Universiteti 4-cü kurs, dram teatr kino aktoru, Yaqut xanım Başazadənin kursundayam. Yaqut xanımda, mənim salamlarımı getirin. Aleyküm salam, təşəkkürlər. 12 il mən dərs demişəm İnstitutda, sonra səhhətimlə alaqadır. Kaş ki, yenə də dərs deyərdiniz və dərslərinizdə oturardı. Sizdən bir də bir məsləhət alın, belə bir, məndən bir belə baxsaz, hansı rol yaraşdırardınız? Tıq-tıq xanımda tarçalan sıçan var. Oynamışam. Doğrudan oynamışam. Bəli, bəli. Mən həm də animator işləmişəm bir müddət. Tıq-tıq xanım tamaşası olub ki, hansı ki orada. Oynamışam ya. Doğrudan. Bəli, bəli. Elə belə dedim. Sən Allah qoysa elə bir aktor olacaqsan ki, sənə qrim və kostüm çox kömək eləyəcək. Amma bunları itirməyəcəksən. Ona görə də həmişə tipaj rollara iliş. Mən rejissor olsaydım, indi bu dəqiqə o film çəkilsə, mən sənə Qurt Cəbrailə çəkərdim. Olmayaq, qorxutdum sizi. Təşəkkürlər. Bravo. Sonuncu sual idi. Bilmirəm, necə deyim, çox böyük təşəkkür edirik ki, gəlmişsiniz bizim verilişə. Şəxsən bizim verilişin adından, bizim dostlarımız Axçiçəyim mağazasının adından. Ay, Axçiçəyim. Zülünün adından, Zülü dostumuzun adından. Çox gözəl güllər sizin də baxar. Çox sağ olun, çox sağ olun. Çox sağ olun, təşəkkür edirəm. Sağ olun, çox sağ olun. Çox sağ olun, çox minnətdə. Afaq xanım, var olasınız. Bu gözəl təmvara görə, bu gözəl atmosferə görə, bu gözəl məkana görə Mantana restoranda təşəkkürümüzü bildiririk. Mantana, mən dəyirəm. Çox sağ olsun. Və bir şəriqə edirik ki, Afaq xanım həyatda ömründə birinci zəfədir ki, pizzanı Mantana'da yedi. Çox gözəldir, çox gözəldir. Çox sağ olun, təşəkkür edirik sizə. Bütün bu asatilər hamısı gözəldir. Elə hiss edirsən ki, Mantana'dır. Fəqriliyi sevənlər, konfort zona axtaranlar və ən əsası ləzzətli yemək həvəskarları. Bura məhz sizin üçündür. Unikal üslubu ilə seçilən Mantana restoranda canlı musiqilər dinləyərək əsl istirahat edəcəksiniz. Doğmalarınızla, dostlarınızla görüşlərinizi unudulmaz bir xatirəyə çevirmək üçün ən doğru seçim Mantana restoranıdır. Başa düşürəm ki, ehtiyac yoxdur. Mən özümüzü bu dəqiqə aldadırıq. Amma səmimiyyət faizini bir yoxlamaq istəyirdim. Hətta mən belə eləmək istəyirəm, dostlar. Sizə qoşulmaq istəyirəm bu dəqiqə. Çox sağ olun. Mənə göstərdiyiniz bu 100% inama görə, mənə göstərdiyiniz bu etimada görə, mənə inandığınıza görə sizə öz təşəkkürümü bildirirəm və mənim üçün insanın bəzəyi, qızılı, brilliantı, varı, dövləti, səmimiyyəti və düzgünlüyüdür. Siz bugün onu sübut elədiniz. Heç vaxt həyatda qızarmayasınız, heç vaxt utanmayasınız. Həmişə diliniz uzun olsun. Amin. Allah sübhanəsə. Çox sağ olun. Afaq xanım, sonda qısa olaraq, bax burada oturan gənclərə, bizə, biz qarşıq nə bir məsləhət görmək istəyərdiniz? Gənclərimizi Allah qorusun. Amin. Hər bir evin, hər bir ocağın onlar bəzəyidir. Hər bir ananın, hər bir atanın, qardaşın, bacının əzizləridir. Hər bir ata, ana onları görəndə, yuxudan duranda, yatanda, işdən gələndə, institutda gedəndə deyil, ay Allah, gün o gün olsun balamın toyunu görüm. Hər bir ananın ürəyindən keçən o arzu həyata keçsin. Amin. Buradan hər bir ailəyə, hər bir bizi izləyən gəncə salamlarımızı çatdırırıq və onlara işlərində uğurlar arzulayırıq. Nicat, ən xoşuma gəlməyən məqama gəlib çatmışıq. Bəli, hesab. Premium bankın post terminalı gəlsin. Mən ümid edirəm ki, bu dəfə Nicat hesabı ödəyəcək, yoxsa yenə də mən ödəməli olacam. Nə fikirləşirsən bari? Sən ödə də azıq. Niyə Nicat? Yəni, mənə maraqlıdır, niyə hədəfə belə bir... Mən Afaq xanıma qurbandır. Afaq xan, elə bir birinci dəfədir. Hər dəfə başıma belələr onu açır. Verirlər deməyin, hesabı verirəm mən. Yox, mən də arada hesab Qoy, işinə cəb eləyə. Xeyr duanızı ver, deyə sənətkar.
Azərbaycan Respublikasının xalq artisti, hamımızın sevimlisi, gözəl sənətkar Afaq xan Bəşir qızı bu gün qonağımız idi. Alqışlayaq. Çox sağ olun ki gəldiniz. Düz bir həftədən sonra şənbə günü 20:00-da yenidən gələcəksin görüşünüzə, amma hansı qonağla həmişəki kimi deməyəcəm. Nə deyim mən? Demirik. Düz bir həftədən sonra yenə də görüşərik. Sağ olun. On heaven's door, I feels like knocking on heaven's door. I feels like knocking on heaven's door. Yeah. I feels like knocking on heaven's door. Yeah.